Sosyal şəbəkələr açdım. Hər yerdə Şəmkirin toyundan, Şəmkir Şiştəpə toyundan paylaşımlar var idi. İndi ona münasibət bildirəcəyəm. Bəzi adamların iynəsini vuracağım. Deyəm efendim. Bundan kimin toyudu, neydi? Çalışacağım akşam verəm. Heç özümün də məlumatım yoxdur kimin toyudu. Ama bildim ki, bir kişi, milyarder öz nəvəsinə toy edir. Bircə dənə cəmi bütün sosial şəbəkələrə baxdım, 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 baxdım. Bircə mesaj oxudum, bircə mesaj. Biz Şəmkirli yazmışdı ki, nə qınıyırsınız? Cəmaat halal pul qazanıbdır, nəvəsinə toy edir. Gəlin Azərbaycanın ən böyük mediası olaraq, ən sevilən insanı olaraq, ən sevilən yayın mərkəzi olaraq, Azərbaycanın prezidentliyinə başına gələsi ən vacib adam və ən layiqli namizəd olaraq qiymət verək buna. Qiymət adminlərimizdən burada varsa yazsın, mən bilim. Qiymət verək buna. Toy Şiştəpə kəndi nə kəndidir? Orada toy oldu. Dünən bütün sarsaq-sarsaq müğənnilər yığıldı. Üstəlik də Ebru Gündəş də gəldi. Milyonlarla toya pul tökən adam hər halda milyarder adamdır. Birinci, gəlin biz baxaq. Gəlin biz baxaq. Şəmkirə gelinlə baxaq. Gelinlə baxaq. Bir, Qabil Şiştəpə kəndinə gedib mi? Bəli. Şiştəpə kəndinə mən dəfələrlə getmişəm. Dəfələrlə. Şiştəpə kəndi o milyonerlər məhəllələrinin adı keçəndən sonra 2-3 mərtəbəli bir həkim var idi orada. O mənim qaynatamın həkimi idi deyə mən onu 2 gündən bir gətirirdim, aparırdım. Gətirirdim, aparırdım. Onun yeri o Şiştəpə küçələrini, oralarını mən gözəl tanıyıram. Şiştəpəni. Belə götürəndə Şiştəpə deyəndə bəzi adamlar anlayış verin mən sizə. Yəni Şəmkir Tozeyni rayondur. Qohum əqraba doludur belə götürəndə. Şiştəpələrdə mən qohum əqraba axtarmamışam. Mən bilən qədərindən biraz Gədəbəydən tərəfdən gələnlər olar. Şəmkir Gədəbəy qarışığıdır. Mən bilən tərəfdən Gədəbəydən düşənlərdir. Bu barədə isə axşam məlumat verəcəm. Şiştəpələrin soyu kökü Şəmkirdirdi mi, Gədəbəydirdi mi? Və o toy eləyən adam barədə axşam məlumat verəcəm. Kim idi, nə idi, kimin nə idi, nəyinin nə idi. Axşam məlumat verəcəm və iynələri axşam vuracağam. Amma axşam iynə vurana kimi mən sizə kənddən danışıram. Kənd heç də belə gözəl bir mənzərəli bir kənd deyil. Elə bir keçəliyin səhraların ortasında, belə mülayim təpələrin ortasında, bulağı yox, çay yox, meşəsi yox, belə bir lazım, belə necə deyim, bir mənzərəli yerdə deyil bu kənd. Baxmayaraq ki, milyarderlər var orada, baxmayaraq ki, milyonçular var orada. Kənd çox belə necə deyərlər, adi bir ucarın nə deyim o kəndlər var hansı ki, elə bir kənd. Mən birbirinizə belə payızda getdim ora. Laydır təpələr, hündür təpə yox, meşələr yox, çaylar, göllər yox. Sadəcə lazımsız bir yerdə ki, salınmış bir kənddir. İndi o barədə danışacağım mən sizə. Yaş dəyələmədən Şiştəpədən bir dəfə bir qadın qoşuldu efirimizə 5 il bundan qabaq. Dedi ki, Şəmkirdə 6 qardaş da var. Niyə demirsiniz o sizə maliyyə dəstəyi versin? Yəni, mitinglər baxdı ha. 6 qardaşlar, inan Allah mənə çıxmış. Ya, biz qardaşlardan danışılıb. Siz kimsiniz elə? Nə bilim, nəsiniz elə? Dedim, mən Qabil İlhamın arvadının yobru. Adam ittibatı yoxa çıxdı. Nələ demədim də, aydın məsələdir, dedim Qabildir. Siyasi kanaldır, siz də burada bir qadın danışdı, adam ittibatlı yox açdı. Yəni, tülkü kimi bilirlər, tülkü balası kimi bilirlər ki, bir şey olanda necə Qabil kimlə danışır, necə danışır, neyini. Gördünüz də, dünən adını pis mənada çəkmirəm, amma mən kişiyəm söz verirəm. Elnuru nə günə qoydum, gördünüz də? Elnuru nə günə qoydum, gördünüz də? Şərtimi də kəstim, gördünüz də? Üç variant. Qızın uşağın metrikasını verəcək, anası cadulara getməyəcək, cadulara tökük polu uşağa tökəcək. Və bir də məni söydürməyəcəklər. Yoxsa, vay anam vay, vay anam vay, yoxsa nələr olacaq, nələr fırtınalar, o, mehribanlar nə. Bu dəmə yekəsi olacaq, ha, yekəsi olsun, gələcək. Uzatma istəmir. Mən adamı məhv eləyəndə elə eləyirəm. Qaldı bu, mən bütün sosial şəbəkələrdə Şiştəpə toyu, Ebru gəldi, nə bilim, Röya, Möya, Zir, Zibi, Pop, Sür, hamısı orada oxuyor. Ebru Gündəş oxuyor, gəlin buna münasibət bildirək. Bəzilərdə yazır ki, Aftan yazır ki, Qabil. Qabil yazmır, mən danışığına görə deyirəm ki, bəs bu halal puldan toy eləyibdir, Rusiyada qazanıbdır, cəmaatın pulunu qazanmayıb ki, məndən ötəri özünü fikirləşən adam eşşəkdən başqa bir şey deyil. Birincisi, məndən ötəri özünü fikirləşən adam eşşəkdən başqa, heyvandan başqa bir şey deyil, heyvan dancaq özünü fikirləşən. İmkan və qabiliyyəti olan, istəyir ağıl, söz qabiliyyəti, ağıl, düşüncə qabiliyyəti, istəyir maddi qabiliyyəti olan, istəyir fiziki qabiliyyəti olan, xalqın yanında olmaq. Allah verdiyi qabiliyyəti, Allah verdiyi varlığı xalqına, ətrafına, millətinə sərf eləməlidir. O Şiştəpəlidən indi danışacağım, o toy eləyəndən. Hələ axşam danışacağım, kim idi, nə idi, yəqin soq kimi kimdən yaxşı məlumatlar gələcək və mən axşam onu atacağım, tikə, düşəcək münasib bir yerə. Gəlin, indi belə danışaq da, Şiştəpəl. Birinci, gendən gələk biraz. Təranə Qumralı, Şiştəpəllər çağırdılar toya. Bir gecə Təranənin qızlarınla gecə keçirməyə, iki qızınla. Şiştəpəllər 100 yoxsa 100 min pul, 200 minlik Nərmanovda ev aldılar. İndi ola bilər, rəqəmlərdə biraz səhv eləyərəm. Aldılar mı aldılar? Bundan başqa, Şiştəpəllər toy eləyən zaman Bakıdan müğənni çağıranda hər zaman qızlar götür gəl deyə. Subaylar çünki hələ bəzi evlilər də o qızlarla, məsələn, tutaq ki,
Faiq Ağayev gəldi, da ki, Aygün Kazımova gəldi. Öz də elə bir xitirlidilər ki, bəziləri. Ancaq qadın müğənni çağırırlar. Öz də elə çoxlu qızlar gətirir, çoxlu qızlar gətirir. Və qızları gətirir, sonra da toydan sonra da nağara başlayır. Qızları götürürlər, o saray kimi villalara qaldırırlar. Eləmədən birinci Şiştəpərlərdən bir balaca misalı çəkim, Şiştəpərlərdən uyğunlaşdırım. Mən o vaxtı Tovuz Şiştəpə söhbət salmaq istəmirəm, amma mən ev tikəndə bir də gördüm. Bir qohumum mənə dedi ki, burada bir adamın Rusiya tikin evində işləyirik. Və orada artıq material qalıb, atifan zat qalıb. Gəl onu sənə verək, gəl sənin evinə vuraq onu. Orada iş bitib artıq qalıb. İstə əlavə yazılar, artıq yazılar, pullar da onlar. Dedim, ömrümdə bir dəfə ev tikirəm. Kimisə qırın qırtısını artığını mı vurum, Belə dedim ana. Dedi, çəkinən, akşi, mən sana deyirəm. O gün bir ay yüz vurdular axırda, mən də pula görə dayanmışam. Pulunu sonra verərsən, dedilər, 6 ay bir il sonra. O da artıq qalan material. Gəldim aya, qovlar tərəfdə, məni qaranlıqda saldılar dalına. Məndə də Firqonun 12-dir. Firqonun 12 ilə düşdüm bunların dalına. Qırmızının 12, tozda bilirlər. Gəldim ki, aya, ilahi, bunun darvazasına baxanda, dedim, aya, bunun darvazası Allah bilir neçə milyondur. İnan Allaha, prezidentin darvazasından üstün darvaza var. Dedilər, neçə ildir tikirlər, üçüncü mərtəbə, xoşuna gəlmək təzdən üçüncü mərtəbəni söhdür. Hələ üç mərtəbə tikə bilirlər, altı mərtəbə olmalıdır. Təsəvvür edirsiniz. Yəni, indi o tozlu bilmirdi Ebru Gündəşi gətirməyi, Şiştəpəli bildi, eləmi? O tozlu bilmirdi, tozlu bilmirdi Ebru Gündəşin mıtığını, elə Ebru Gündəşin də mıtığını yalamağı, Qumralın qızlarının da mıtığını yalamağı bilmirdi o tozlu. Onu ancaq Şiştəpəli bildi. Şiştəpəli deyəndə, Şiştəpəlinin yaşlıları başımın tacı da var, orada yaşı olanlar var. Demirəm, həkim də var orada, qaynatamın həkimi olubdur. Gözəl insanlar var. Orada. Yəni hamı aytdı elə bu cırtqozlar aytdı. Ha, cırtqozlar var, cırtqozlar. Mən bu gündən məşğul olacağam Şiştəpəllərə. Ağlınızı o illərə verməyin. O illərdə bir dənə Qənimət bəy danışırdı. Mən də siyasi deyib otururdu. Orada həftədə bir dəfə. İndi Qabil var. Odaqlandım Şiştəpəyə. Şiştəpənin altından girib üstündən çıxacağam. Bəzi adamlarına girdirəcəm. Görəcəksiniz siz. Görəcəksiniz. Hə, gəlin birinci mənbəydən başlayaq. Mənbəydən başlayaq. Yəni bəyən adminlərin burdadırsa mənim bir işim var adminlərimlə. Adminlərimlə işim var mənim burdadırsa. Gəlin mənbəyindən başlayaq söhbəti. Qardaş, sənə sual verirəm. Hələ tefilin daşlıq 4-500 nəfər baxır hazırdır 5-də yaxın. Biləndə axşam nəfərtənə qopardacam bu Şiştəpə barədə. Sizə sual verirəm mən. Qohumunda, qonşunda, ətrafında imkana da olanlar var, imkansızlar var, orta səviyyədə imkanlar var, balaca bizneslər var, orta bizneslər var. Bunu siz tanıyırsınız da, qohumunuz olsa da, yad olsa da tanıyırsınız. Əcaba, Ebru Gündəşi Türkiyədən gətirdirmək üçün, hələ Bakıda da bütün o cır-cırıq müğənniləri toya gətirdirmək üçün, Aygünlər, röyalar, röyalar. Sən kim olmalısan? Deyim, mən milyonçu öz yerində, milyonçu, milyarder öz yerində. Onu qoyduq bir tərəfə. Milyonçu, milyarder öz yerində. Onu qoyduq bir tərəfə. Şimdi kim olmalısan? Ay qardaş, ay nə danışırsan sən? Ay sən Prado alsan reis, Prado'nun bagajına narkotik çıxardaşın. Ay qardaş, sən bir dənə babat sarayda toy eləcən. Ay sən bir dənə babat ev tiksən. Ay sən bir dənə babat deyəndə bir balaca. Ay Krişanı da dəyişdirsən, polis başının üstə duracaq. Ay sən Ebru Gündəşi gətirmək üçün hansısa nazirin adam olmalısan. İcra başçısının patentini verməlisən, icra başçısını bax belə çağırmalısan. Bax icra başçısı gəl hər də çay çəyə gəl bura çay çəy. İcra başçısını çağırmaz ayla. Amma sən belə eləməz ha. İcra gəl hər çay çəyə. Bir də o ağzına verdiyin o Şəmkin icra başçısı. Bizim gəlin məndən balaca qardaşımın, məndən balaca qardaşımın. Həyat yoldaşı Hədicənin. Hə. Hədicənin xalası oğludur. Rəşaddır, Rövşəndir nədir? Xalası oğludur. Öz bacanağ acından ölür ha. Hə, paketə oturan petux şeydir özündən də bir petux gətirib otaqdancaq cinsələ keçirməkdən başqa heç nə bilmir. Bilmir ha. Hə. Dələmədənəlim dəli soydaşlar, belə petuğa verir. Bax, gələ bura. Cət saytəyə burada. Sonra da bir dənə boynun dalına belə vurur. Bir dənə orada bir yıqlaşmaq istəyirəm. Minnətlərdir sən. Nə sözümü? Bəlkə səhv deyirəm qardaşlar. Bəlkə səhv deyirəm. O toy eləyən icra başçısından çaşqa loşqa deyicə başına da birinə qoy pul da vermir. Reisin də arada bir güya ki məcbur, güya yox, güya belə necə deyirlər. Xətir istəyirlər reisin birinə cibinə basır da. Reisin birinə cibinə basır da. Hə, Eşad bəy göstərəcəm, Eşad bəy. Eşad bəy göstərəcəm, narahat olma. Deməli, adminlər lazımdır mənə bir dənə admin. Eşad bəyin kanalı burada reklam eləsin. Qoz TV açıldı. Qoz TV. 2 həftə Eşad bəyin kanalı bağlıdır deyə. Qoz TV-də. İndi efir bitəndən sonra hamını göndərəcəm ora. Axşam Eşad bəyin canlı yayımı olması üçün sizlər nə edin? Qoz TV-nin abunəsi mini keçsin. Harsa 5-600 abunə var artıq. Və burada mən danışa-danışa Qoz TV-yə şey eləyim. İmkan burada paylaşa bilirsiniz. Linki bir dənə kopyalayıb qoya bilərim burada kimsə. Nəysə. Dəyərləmədən, deməli, o toy eləməyə, milyonluq toy eləmək üçün bu milyonluq toydur. Bakıda zaten adam qalmayıb, hamısı Ebru gəlir, Ebru gəlir. Hə, Ebru kimdir? İndi mən burasını da deyəcəm, az sən. Ha, nə danışırsınız, əmə? Hə, Qabilin, qulağının dibi qalıb, bir dənə. O da gəldi blogeri olanda bir balaca getdi. Mənlə məzələnirsiniz siz. Öz gücünə toy, pul qazanır. Nə öz gücünə? Dünən getdiniz, Şəmkirlə. Dünən getdiniz, Şiştəpələr Rusiyada. Nə oldu, hamınız bazar, magazin, market, villalar sahib oldunuz. Bunun qaynağı hardan gəlir, ha? Nə oldu? Köyçaylardan da gedən var da orada sizi kimi olanlar var. Tozlulardan da var. Nə oldu? Tozlar olmadı. Siz nətər bir-birinizi qabağa çəkdi siz oldu? Ha?
Neter oldu ha? Bunun kaynağı Hardan'dır. Hani o köy çaylar var ha, gördünüz Neter o milyarderin mindiği ilham eliye şakkıldatta altına saldı. Ne o milyarderin adını yazın zahmet olmasın. Yaktas sad olan. Neter oldu tozunun diye talış tarafta Gusar Teren Harda bu Rusya'da işleyenler böyle sizi kim olanlar hepsi için bu gelet eleyemez ama şençerler eleyediniz. Daha doğrusu şey, şiştepeller eleyip bezler.